Gelin gidelim aşağıya, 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 gelin gidelim aşağıya,
subaylardan görəsiz. Siz tək bu məclis üçün yox, Azərbaycan üçün gərəkli bir müğənnissiz, gözəl bir tanımsız. Allah sizi elimizdən, obamızdan əksik eləməsin. Çox sağ olun Səmrəddin bəy. Mən də salamlayıram sizləri. Səni əlbəttə ki, və həmişə olduğu kimi bir-birindən istedadlı, peşəkar və bizlərin hər zaman vəziyyətini çəkən 22 ildir bu sənət aləmində və bu gözəl səhnələrimizdə və eyni ilə də böyük səhnələrdə, akademik səhnələrdə bizləri müşahidə edən başda mənim harmon ifaçısı Rəfail qardaşım olmaqla bir-bir addam çəkmirəm burada. Maşallah peşəkar müzikçilərimiz var ki, illərdir, bəli, İlham müəllim, bəli, Allah sizləri var biləsin, mənim qardaşım, ritm alətlərinin mahir ifaçısı. Təcrübə yığıblar, onların əməyi doğrudan da çoxdur, mən bunu hər toyda qeyd edirəm. İstər mənim əzizlərimin məclis olsun, istər kənar şəxslərini ancaq fərq etməsin. Allah hər bizə can sağlığı versin və əlbəttə ki, mən də şükür müəllimə, Nazilə xanıma, göz aydınlığı verirəm, qız atasına, qız anasına. Allah xoşbəxt etsin bağlarını, hər iki tərəfin gözü aydın olsun. Oğlan evində, qız evində, artıq hamısı, hər ikisi bir ailə sayılır. Allah mehribançılıqlarını onlara çox görməsin, mübarəkdir deyirəm. Və burada mənim əziz bacım Fəxriyə xanımı da iştirak edir. O gün olsun 12 gül balası Sibaya qalıb aydından sonra. Sonaya burada bu gözəl toydan nəsib olsun. Sibaylarımız üçün olsun, amin deyək. Amin deyək, əziz qonaqlar. Mən də həmişə olduğu kimi öz amplamda bir balaca istəyirlər ki, qısaca muğam, qısa deyəcəm, çox az. Ardayacağım da inşallah Səmrəddin bəy. Və Səmrəddin bəy də çox gözəl əxlaqına, şəxsiyyətinə çox böyük hörmət bəslədiyim. Gördüyünüz kimi sənəti gözəl, səhnə görünüşü gözəl, şəxsiyyətinə çox böyük hörmət bəslədiyim. Musiqiçi ailəsində doğulmuş gözəl səs sahiblərindən biridir mənim dəyərli həmkarımda. İllərdir bərabər bir səhnəni bölüşmüşüm. Və Səmrəddin, sən çox istəyirəm. Sənin sənətinə, şəxsiyyətinə çox böyük hörmətim var. Sənin səsin bundan da böyük səhnələrdən gəlməlidir. Gələcək də inşallah əminəm. Allah Ayaz qardaşımıza can sağlığı versin. Var olsun. Çox sağ olun, çox sağ olun. Allah sizi çox görməsin bizə. Var olsun, görüşəcəm. Bugün bu məclisdə bir cüt gül açmış, biri bəyimizdir, biri onun yardır, biri bəyimizdir. Ay şükür mənim, şair qələm çalsın bu gözəl çara. Bu xoş təntənəyə, bu xoş növrara. Deyirəm ay Nahid bəy, dostlarımın qəlbi qoy dövsün, daha düşmən qalsın yanə yanə, Tazə bəy. Sevgi bahçasından könül dərəsən, özün kimi yeddi oğul görəsən. Oxşasınlar pəhləvanı Tazə bəy. Eşq olsun Kemalə xanıma. Yəni bir alqışlayaq Kemalə xanımdan da. Oxuyaq, qaynayaq, damar çalsın, bəyimiz.